Kerimet Bey, bu çok güzel bir sualdı. Teşekkür ediyorum bu suala göre. Çünkü Azerbaycan hakimiyetinin prioritetlerini gösterir ki, Azerbaycan hakimiyeti için kiminle, hansı cephede mübarizə aparmaq, vuruşmaq daha önemlidir. Həqiqətən də, demek ki, Azerbaycan hakimiyetine karşı təzyiqlər daha çok artıp bu ilin sentyabr ayından. Deməli, Qubad İbadoğlu'nun həbsindən sonra beynəlxalq təzyiqlər insan hüquqları ve demokratiya ile bağlı artıp Azerbaycan hakimiyetine. Ve sonra da 19-20 sentyabr bu terror əməliyyatından sonra demek Azerbaycan hakimiyetine karşı başka bir cəbhədini de Ermeniler ve Ermeni taraftarları açıp beynəlxalq aləmdə. Ve beləliklə Azerbaycan hakimiyetine karşı iki tərəfli beynəlxalq təzyiq yaranıb. Deməli, bir istiqamət insan hüquqları ve demokratiya tələbiyle olub. Bunu yada salaq ki, önündə gəlib Avropa Parlamentinin Azerbaycanla bağlı qəbul etdiyi xüsusi qətnamə, harada ki, Azerbaycan hakimiyyətinə sanksiya tətbiq ediləcəyi anons edilib və harada ki, Qubad İbadoğlu başda olmaqla 200 nəfərdən artıq siyasi məhbusun azad edilməsi və azad edilməyənə qədər Avropa Birliyinin hər hansı Azerbaycanla saziş imzalamaması nəzərdə tutulub, Azerbaycanda sərbəst toplaşma azadlığının təmin edilməsi nəzərdə tutulub və bunlar olmayacağı təqdirdə Azərbaycan rəsmilərinə sanksiyaların verilməsi nəzərdə tutulub. Ardınca analoji açıqlamalar ABŞ Konqresindən və Senatından gəlib və sonra da dediyim kimi artıq sentyabr ayında Xankəndində, Qarabağda keçirilən o demək qondarma quruma qarşı tərk silah əməliyyatından sonra da yenə də Avropa Birliyində, ABŞ Konqresində, Senatında artıq bu dəfə də ermənilərin istəkləri ilə müəyyən təzyiq elementləri meydana gəlib. Və bu təzyiq daha çox güclənir nə zaman? Azərbaycan hakimiyyəti Rusiyanın yedəyində gedərək Brüssel sülh prosesindən imtina eləyəndən sonra, Brüsseldəki, Vaşinqtondakı danışıqlardan imtina eləyəndən sonra daha da bu beynəlxalq təzyiq artıb və hər tərəfdən sanksiyalar anons edilib. Bunu nəyə görə xatırlatdım? Əziz həmvətənlər, bilməniz lazımdır ki, deməli Azərbaycan hakimiyyətinə qarşı iki cinahdan sanksiya təhdidi var idi. İki cinahdan, iki motivlə Azərbaycan hakimiyyəti sanksiya ilə təhdid olunurdu. Və belə bir vəziyyətdə çox maraqlı idi ki, Azərbaycan hakimiyyəti hansı tərəflə birinci atəşkəs əldə eləməyə çalışacaq ki, obrazlı təbii ki deyirəm bunu mən, digər tərəflə axıra qədər mübarizə apara bilsin. Heç mən təəccüblənmədim. İnanın ki, o zaman da bu barədə danışmaq istəyirdim. Amma o zaman saxladım. Dedim, onsuz da bir neçə aydan sonra bilinəcək ki, Azərbaycan hakimiyyəti ermənilərlə daha tez çalışacaq dil tapmağa, yoxsa ölkənin daxilində repressiyaya məruz qoyduğu insanlarla. Zənnim məni aldatmadı. Azərbaycan hakimiyyəti beynəlxalq birliyin ermənilərlə bağlı tələblərini birinci qəbullədi. Baxın, İki nəfər bizim Azərbaycanlı əsrimizə qarşı 32 erməni əsri verdik. Amma Azərbaycandakı siyasi məhbuslarla bağlı belə bir addım atılmadı. Təbii, beynəlxalq birlik həm o əsirlərin qaytarılmağını tələb edirdi. Müharibədən sonra normaldır əsirlərin qaytarılması. Həm də ölkədəki siyasi məhbusların azad edilməsini tələb edirdi. Baxın görün, deməli o birinci tələb qəbul edildi, amma ikinci özümüzlə bağlı, Azərbaycanlılarla bağlı tələb qəbul edilmədi. Bəli, Azərbaycan hakimiyyəti görürdü ki, bu iki cəbhədə də direniş göstərsə, günün birində sanksiyalar onu yaxalayacaq. O, bu iki istiqamətin birini müvəqqəti zərərsizləşdirməli idi ki, ikincisi ilə daha ciddi məşğul ola bilsin. Nə etdi? O özünə bu sualı verdi. Kiminlə axıra qədər mübarizə aparmaq daha önəmlidir? Rusiyanın himayəsində davam eləyib, ermənilərlə düşmənçiliyi davam etdirib özünü riskə atmaq, yoxsa Azərbaycandakı narazı insanlarla, demokratiya tələb eləyən, insan hüquqları tələb eləyən, korrupsiyanı araşdıran insanlarla mübarizəni daha israrla davam etdirmək. Bu seçimdə Azərbaycan hakimiyyəti daxildəki, ölkə daxilindəki narazıları susturmağı özü üçün daha böyük prioritet saydı. Bax, bunu yaxşı-yaxşı qiymətləndirmək lazımdır. Yəni onlar razılığa gəldilər, beynəlxalq birliyin tələbi ilə razılığa gəldilər ki, birinci erməni tərəfi ilə olan sülh sazişi ilə bağlı beynəlxalq birliyin tələbi qəbul edilsin və bundan özləri üçün biraz
nefes dərməyə imkan qazansınlar. Hə, sonrasına baxarıq. Əksi də ola bilərdi. Baxın, deməli indi Ermənistanla sülh sazişinin imzalanacağı ilə bağlı optimist açıqlamalar verilib. Əsirlər dəyişdirilib. Hər iki tərəf razılaşıb ki, artıq sülh danışıqlarının uğurla başa çatmasına maniyələr yoxdur və yəqin ki, sülh sazişi imzalanacaq. Reaksiyalar necədir beynəlxalq birliyin? Beynəlxalq birliyi bunu təqdir edir. Biz də təqdir edirik. Biz bunu tələb edirdik zaten Azərbaycan hakimiyyətindən. Amma beynəlxalq birlik də təqdir edir. Baxın, baxmayaraq ki, hər gün burada kimsə həbs olunur. Hər gün. Hər gün olmasa bəlkə gün aşıra. Burada kimsə həbs olunur. Amma beynəlxalq birlik məcburən Ermənistanla sülh sazişi yaranması perspektivini təqdir edir. Oradan bir təqdir qazanırlar mı? Qazanırlar. Əsirlərin dəyişdirilməsini təqdir edir. Buradan da bir təqdir qazanırlar mı? Qazanırlar. Və bu günlərdə ki, beynəlxalq birlik daha sərt reaksiya göstərməli idi ölkənin daxilindəki repressiyalara, istərsəməz o keçir biraz arxa plana. Deyirlər ki, indi yavaş-yavaş da işin düzələnindən gedək. Bu günləri hələ ki, Ermənistanla sülh alınır, biraz səbr eləyək, sonra da insan haqları demokratiya ilə bağlı təzyiqləri artırarıq. Yəni, hökumət müəyyən mənada istədiyinə nail olur da, bir tərəfdən Ermənistanla sülhə getməklə, bəlkə də bunun görüntüsünü yaratmaqla, hələ onu biləcəyik ki, doğrudan mı Rusiyadan aralanıb həmin bu sülhə doğrudan mı gedirlər, yoxsa bu imitasiyada vaxt qazanmaq üçündür, bir müddət manevrdən sonra yenidən qayıdacaqlar Rusiya mövqeyinə və təzədən sülhə qarşı mövqeyləri olacaq. Onu hələ birazdan sonra görəcəyik. Amma tutaq ki, üzdə görünən kimi hesablayaq ki, bəli, Ermənistanla sülhə gedirlər və bundan fürsət kimi istifadə edirlər ki, ölkə əhalisi ilə sülhə getməsinlər. Bax, fikrimi əsas çatdıra bilirəmmi? Deməli, ölkə əhalisi ilə sonuna qədər mübarizə apara bilməkdən ötürü həmin o xarici qüvvəyə güzəştə gedirlər, amma Azərbaycan vətəndaşlarını güzəştə getmirlər. Azərbaycan vətəndaşlarına qarşı demokratiya istəyən, aşkarlıq, şəffaflıq istəyən, korrupsiya ilə mübarizə tələb eləyən, ədalətli seçki tələb eləyən insanlarla kompromisə getmirlər. Onlara qarşı mübarizə bütün gücü ilə davam eləyir, hər gün həbslər davam eləyir. Hə, amma baxmayaraq ki, dünənə qədər çox qətiyyətli idilər ki, ay Zəngəzuru alacaqlar, Ermənistan sərhədlərini keçəcəyik, qədim torpaqlarımızı qaytaracağıq. İndi o söhbətlər hamısı bağlanıb, çünki indi ölkənin daxilinə bütün gücü veriblər ki, eybi yox, biz dünənə qədər düşmən saydıqlarımızla mübarizəni dayandıra bilərik, amma əsas ölkənin daxilində fərqli fikirdə olanlar da onları susturmaqdan ötürü biz bir anda ləngimədən bütün gücümüzü daxili repressiyalara səfərbər etməliyik. Yəni, xalqımız bunun fərqində olmalıdır ki, Azərbaycan hakimiyyəti üçün demokratiya uğrunda ölkənin daxilində mübarizə aparanlar nə qədər önəmli hədəflərdir, ən vacib hədəflərdir onlar üçün. Ən çox məhz ölkənin daxilində demokratik dəyişikliklər üçün çalışan insanları susturmaq onların prioritetidir, çox təəssüf ki.